Bu gün ilk dərsimiz fonetikadır. Fonetika səs, tikos elm deməkdir. Deməli fonetika səs haqqında elm deməkdir. Ancaq istənilən səs yox, ha? yalnız danışıq səsləri haqqında elm deməkdir. Danışıq səslər. Demək fonetika ilk yarandığı dövrdə danışıq səsləri haqqında elm demək olub, amma özündə daha sonradan heca, vurğu, ahenq qanunu kimi bölmələri də birləşdirib. Yadınızda bax görürsüzmü mən burada danışıq səslərini ayırır hər rənglərlə. Hece vurğu ahəqqalı ayrı rənglərlə yazmışam. Bunu sizin üçün yazmışam. Yadınızda saxlayırsınız ki, danışıq səslərini tələffüzlə tapırıq. Hece vurğu ahəqqalı yazılışı əsasən tapırıq. Bu nə deməkdir? Müəllim. Burada neçə sait var? Videonu dayandırıb mənim sualıma cavab verin. Tamam. Müəllim sözündə 2 sait var ki hardan bilirəm? Çünki axı mən dedim tələffüsünə fikir verməliyəm. Tələffüs eləyəndə mäl lim 2 sait tələffüs edirəm. Ə və i, demə 2 sait var. Tamam. İndi gəlin başqa sualıma cavab verin. Müəllim sözündə neçə heca var? Mäl lim. Videonu saxlayıb sualıma cavab verin. Müəllim sözündə 2 heca yoxdur. Müəllim sözündə 3 heca var. Axı mən dedim Müəllim sözündə hecanın sayını bilmək üçün onun yazılışına fikir vermək lazımdır. Yazılışda mü, əl, lim yazılır. Demək 3 heca var. Yenə eyni vurğunu tapanda müəllim sözündə vurğu hara düşür? Mü, əl, lim. Fikirlədismi başıma harda tərpətdim? 3-cü hecada tərpətdim. Demək vurğu 3-cü hecəyə düşür. Ə yəni, siz burada deyə bilməzsiniz da vurğu ikinci hecaya düşür çünki müəllim sözündə axı ikinci heca yoxdur. Bildinizmı buna görə deyilir ki vurğunu deyərkən mütləq yazılışına əsaslanmaq lazımdır. Bu sual sizi testlərdə çaşdırmasın. Gəlin indi hər bölmə haqqında ayrıca danışaq. Bu gün mən sizə danışıq səsləri barədə danışacağam. Danışıq səsləri e, saitlər və samitlərə bölünür. Ağızda tələffüz edərkə maneə rast gəlməsinə görə iki hissəyə bölünür: saitlər və səibitlər. Saitlər birinci əsas xüsusiyyəti, onu yazmamışam, hansıdır? Maneə rast gəlmir. İkinci əsas xüsusiyyəti avazlıdır, üçüncü əsas xüsusiyyəti heca yaradır. Dilimizdəki saitlər üç cür qruplaşdırılır: dilin üfüqi vəziyyətinə görə, dilin şaquli vəziyyətinə görə, bir də dodaqların vəziyyətinə görə. Dilin üfüqi vəziyyətinə görə deyəndə belə düşünün. Təsəvvür eləyin ki, bax bu Bu isə bizim dilimizdir. Mən a, -a deyəndə bir dənə özünüz özünüzdə deyin a-nı. A, a, o dilin arxa hissəsi batır. Demək dil arxası saitlər yaranır. İ, İ deyəndə dilin ön hissəsi, o öndəyi də biraz ortaya yaxın hissəsi batır. Demək bunlar dil önü saitlər yaranır. Biz dil arxası və dil önü saitlərə həm də nə deyirik? Biz dil arxası saitlərə, qalın saitlər, baxın necə yadda saxlaya bilərsiz, a, x, ı, a, a, ı qalın saitlər. Dil önü saitlərə isə incə saitlər deyə bilərsiz. Necə yadda saxlayırıq? Dil i, ö, n, ö, ü, i, ö, ü incə saitlər. Tamam, bunu bildik. İndi isə gəlin baxaq dilin şaquli vəziyyətinə görə. İndi bax biz bilirik ki, bu üfüqi vəziyyətdir. Hardan biləm üfüq vəziyyətini yadımda saxlayıram. Bəzi məmlər deyir ki, mən üfüq sözünü ilə şaqul sözünü qarışdırıram. Bax belə eləyək də. Günəşlə dənizin birləşdiyi yerə adlanır üfüq xətti. Baxın gedirsiniz dənizə baxmağa, görsün lap uzaqda elə bir ki, göy ilə dəniz birləşməvin o xəttə bax bu cür bir xəttdir. Demək biz buna bu xəttə də üfüqi xətt deyəcəyik. Amma şaqul deyilən bir alət var. Divarın düzlüyünü və divarın düzlüyünü ölçmək üçün də uşaql. Şaqullı sözü də həmin uşaqlı sözünən yaranıb. Bu da şaqulidir. İndi dilimizi şaqul vəziyyətdə saxlaq görək. Alınmır. Alına bilməz. Çünki biz şaqul vəziyyət deyəndə dilimizi bu tərəfdə belə bu fərmada yox saxlamağı nəzərdə tutmuruq. Dilin şaqul hərəkətini nəzərdə tuturuq. Yəni dil baxın aşağı yuxarı hərəkət edir. Aşağı hərəkət edəndə bizim çənəmiz də ondan bərabər açılır. O zaman A səsi yaranır. O səsi yaranır. Ü səsi yaranır. Aydınımı? Amma qapalı saxlayanda i, i, u, ü səitləri yaranır. Demək, üfüqi vəziyyətinə görə dil arxası dil önü dil arxasına nə dedik? qalın, dil önüyə incə, şaquli vəziyyətinə görə Ə, açıq və qapalı açıqlara başqa biz nə deyirik? Gen saitlər. Qapalılara nə deyirik? Dar saitlər. Baxın müəllimlər, bəzi müəllimlər ibtidai sinif müəllimləri uşaqlara açıq və qapalı saitləri öyrədərkən yer görmüşün qapalı saitlərə dar saitlər deyir. Öyrədərkən onlara deyir ki, əgər başında papağ varsa, bu üsul sizə deyirəm. Baxaq bir dənə, məsələn, a. Başında görürsüz bunun yumru papağı. Əgər bunun başında papağı varsa, mən buna tərsinə açıq deyəcəm. İ yazıram. Başında belə yumru papağı yoxdur ki, papağı yoxdusa deməli mən bunu əksinə qapalı sait deyəcəm. Bu bir yol, bu elmi yol deyil öyrətdiyimiz, amma bir də uşaqlara elmi yolla öyrədə bilərik. Bunu özümüz üçün öyrədəyəm elmi yolunu. Gələcəyini bizim işimizi asanlaşdırsın. Uşaqlara deyək ki, uşaqlar, baxın, biz İ üstü 4 yazanda bu hal şəkildirsidir. Nəyə nəzər də tuturuq? İ, i, u, ü. Demək, bu eyni zamanda qapalı saitlərdir. Həm halışəkitsidir, həm də qapalı saitlərdir. İ, i, u, ü. Bir də bu yolla öyrədə bilərik. Bir də dodaqların vəziyyəti. Dodaqların vəziyyətinə görə də yəqin ki, bu asandır. O, u, ö, ü qabağa gəlir. Bunlar dodaqlanandır. Qalanlar da dodaqlanmır. Məsələn, a, ı, e, ə dodaqlamır. Tamam, bunları bildik. İndi gəlin saitlərin tələffüsünə baxaq. Həm müəllimlərədir sözüm, həm də abituriyentlərədir. Müəllimlər və abituriyentlər, saitlər iki cür tələ, iki cür əsasən tələffüz olunur. Əsasən iki cür. Mənim dərslədiyim fən humanitar fəndir. Burada konkret bir düstur yoxdur ki, mən hesablayım deyim, həmişə belə olur. Həmişə ola bilər, amma bu az-az hallarda olur. Baxın, gəlin görək nə cür tələffüz olunur. Ola bilər ki, Hər hansı bir qoşa saitdən biri tələffüzə düşsün. Məsələn, müəllim sözündəki kimi, müəllif sözündəki kimi. Müəllif ü ilə ə yanaşı gəlir, amma biz onu deyəndə müəllif kimi tələffüz eləyəcək. Biri düşür, biri uzanır. Ola bilər ki, ola bilər ki, iki saitin arasını y samiti girsin. Məsələn, ailədəki kimi. 3-cü 3-cü e, demək, bir də ola bilər ki, bu da istisnalardır. Buna yazım istisnalar. Heç bir dəyişiklik baş vermir. Məsələn, xaos. Xaos nə deməyidi? Qarma qarışıqlıq. Kimisi içəri gəl, bu nə xaosdu belə. Nə qarma qarışıqlıqdı belə. Xaos. Biz bunun arasını yartıra bilmərik. Xayos olar, çox mənasız bir söz olar biri düşə bilmər. Biri düşə bilməz. Xos olar ya da xas olar. Mənasız bir söz olar. Deməli burada heç bir dəyişiklik baş vermir. Fauna, heyvanlar aləmi. Fauna, au heç bir dəyişiklik baş vermir. Şuar, ua heç bir dəyişiklik baş vermir. Amma abiturientləri və müəllimləri testlərdə çaşdıran əsas sözlər var. Baxın, qənaət, aət-nə bitir. Heç bir dəyişiklik baş vermir. Qıraət, qiraət bilirsiniz nədir? Əlavə oxu deməkdir. Aət heç bir dəyişiklik baş vermir bədi oxu deməyəyəm gəlmişən qiraət. Qənaət, qiraət, bəraət, şujaət, itaat, -ət, aət ilə bitənlərdə heç bir dəyişiklik baş vermir. Bir dənə də çaşdıran söz var. O sözü də bura qeyd edim sizin üçün. riaət yazılır bir y ilə. Elə bir y ilə də deyilir. Bəziləri çaşır elə bilər ki, bu i ilə alın arasına y girir, orada 2 dənə y olur. riyaət. Elə sözə ola bilməz axı. Bu belə. Bu oldu bizdə saytların tələffüsü. 2-ci videoda mən sizə samitlərinin tələffüsündən danışacağam.